Salam dostlar. Gəl başdan başlayırıq bu. Bonjour deyirəm. Bonjour Marcel. Salam dostlar. Biz hal-hazırda Fransada Marseldəyik. Təxminən bir sutkadır ki yol gəlirik. İnanmayacağınız qiymətə gəlib çıxmışıq bura. Neçəyə, yola nə qədər xərcimiz çıxıb hamısını video boyu çalışacağıq ki qeyd eləyək. Bizi izləməyə davam edin. Gedirik Bazilika de Notre Dame-a. Demək, biraz yüksəlikdə olduğu üçün qərara gəldik ki, enerjimizi piyada getməyə sərf eləməyək və avtobusla gedək. Qiyməti də bir nəfər üçün 1.8 avrodur. Çəkdin. Arxaca düşür də normal. Notre-Dame-dayıq, gəldik, axır çıxdıq bura. Buranın gözəlliyi, möhtəşəmliyi öz yerində, amma bura həm də ona görə gəlmək lazımdır ki, burada belə bir gözəl mənzərə var. Yəni, bura gəlib buradan baxmağa dəyər. Marseldəyik hal-hazırda və bura Kutaisdən gəlmişik və çox gülməli bir rəqəmə. 10 euro idi, 20 euro. Deməli, mən biləti 13 avroya almışam, Ziyad alıb. mən də 10 avroya almışam. Mən biraz tələsmişəm. Hə. Yəni, 20 manata belə deyək. Halbuki o qiymətə bizdə Qubaya bir maşından gedə bilmərsən. Və Marsel şəhəridir, məni gözəl şəhərdir. Havası yanvar ayı üçün çox mülayimdir. Ev tutmuşuq, oteldə qalmırıq, evdə qalırıq. Evin yeri çox gözəldir. 2 gecə üçün 4 nəfərə. 70 euro pul vermişik. Və evin yeri də göstərə bilərəm sizə. O, deməli, Marselin ən görüləsi yerlərindən biri. Mərkəzi yer olan port, o port var. Hissəsi. Evdə porta demək olar ki 5 dəqiqəlik məsafədədir. Marsel həm də ucuz biletləri öz yerində, həm də onunla məşhurdur ki, burada hamımızın yəqin ki baxdığımız taksi filmi çəkilib. Demək, biz taksi filmi çəkildiyi bir neçə ərazidə olduq. Taksi getdiyi yolları piyada gəzmişik. Bəli. Piyada gəzmədiyimiz, gəzə bilmədiyimiz ağır oldu. Ziyə görə çəkdiyi imkan vermir. Hündür yerlərə qalxsın. Bəli. Ona görə məcbur olduq avtobusa mindik. Avtobusa çox baha qiymətə, 4 nəfərə, 5 euroya bilet alaraq biz avtobusla gəldik bura. İndi burdan piyada düşəcəyik. Düşəcəyik deyəndə yumbalana-yumbalana gedəcəyik. Və odur. Özüdür ki var. Marsellə bağlı daha maraqlı məlumat. Daha maraqlı məlumat. O gördüyünüz adalar yoxdur. Onların qabağında balaca bir ada var. Orada İf qalası yerləşir. Yaxşı təəssüratlarından ayrıldığı Marseldən çox qalmamışıq. Bizə gün qalmışız həmçə. Papağa çıxardım. Belə yaxşı düşürəm. Baxmayaraq ki, Kutaisi-dən Marselə gəlməyimiz təxmini bir adam üçün 10-13 avroya başa gəldi. Amma Marsel aeroportundan, deməli, Marsel şəhər mərkəzinə gəlmək üçün xərcimiz ondan çox çıxdı. Demək, taksi gəldi 43 avroya. Biz gecə gəlib çatmışdıq. Shuttle və yaxud hər hansı bir avtobus işləmirdi. Məcbur olduq, elə gəldik.